Salam aleykum qardaş. Aleykum salam. Necəsiz? Elhamdülillah, necəsiz? Mən çox şikayətçi. Niyə? Nə olub? Qardaş, baba ətiri götür, mən bunu qaytarmaq istəyirəm. Niyə? Bunun qəti keyfiyyəti yoxdur qardaş. Bunun nə qalıcılığı var, nə yayıcılığı var. Bu nə var? Çox yağın pis. İçində deyə bu. Nə qədər yağ olub bu? Nə tər hazırlamışsınız? Qardaş, 25 qramın 5 qram parfuma. Hə, 30 ml-yə 25 qram yağ olmuşsunuz, 5 qram. Yəni yağ nə qədər çox olsa, bir su, yəni o qədər yaxşı olur da. Yəni mən hə, kim deyir o? Yəni bizim bilirik də, yəni bunu 3 dəfə də ətir işlətmirik. Bax qardaş, bu belə bir şey deyim də sən. Ətirin hazırlama qaydası var. Dünya standartları deyilən bir şey var. Bu ətir maksimum ekstra parfum deyilir ona. Maksimum 40% ilə hazırlanmalıdır, yəni maksimum. Aha. 30 ml 25 qram yağ vurmasan deyirsən ətir yayılmır, qalmır da. Ətir əlbəttə ki yayılmaz. O yayan parfumdur. Aha. Parfum burada azdır deyə bu ətir nə yayılır, nə də qalır qardaş. Maksimal 12 qram yağ vursaydın buna, bu ətir olacaqdı partlayış. Bizdə prosta elə bir şey fikir var ki, bilmirəm nə fikirdir o. Deyir, yəni yağ nə qədər çox olsa, bir sən özün. Yağ nə qədər çox olsa, bir o qədər ətir qalacaq olur. Qardaş, bu 12 qramdan artıq vur. İstəyirsən, lap 29 qram yağ vur, 1 qram parfum vur. Bu yenə də nədirsə 12 qramdan, elə də qalacaq. Ona görə də artıq pul verməyin, qardaş. Çox yerdə elə müştəri gəlib deyir ki, buna 25 qram yağ vur, necəsə ki, sən 5 qram da parfum vur. Ona da nə lazımdır satıcıya? 25 qramın pulunu almaq. Amma biz sizi maarifləndiririk. Deyir ki, qardaş, 12 qram buna pulunu bəsdir. Artıqlaması ilə. Oldu qardaş. Allah razı olsun. Cümləmizə. Salam aleyküm. Aleyküm salam.